Departamentdən verilən xəbərə görə, Böyük və Kiçik Qafqaz bölgəsində gündüz əsasən yağmursuz hava şəraiti müşahidə olunsa da, axşam bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Havanın temperaturu dağ ətəyi rayonlarda 25-30, dağlıq rayonlarda 17-22 dərəcə isti olacaq. Paytaxtda havanın dəyişkən buludlu və yağmursuz olacağı gözlənilir. Ara bir güclənən şimal-qərb küləyi əsəcək. Havanın maksimal temperaturu 23-28 dərəcə isti olacaq. Thank you.